Koronavirus infeksiyası deyilən xəstəlik yoxdur, insanlar kimyəvi silahla xəstələndirilib. Bu maddə hava ilə səpilir. İndiki vaksinlərin tərkibində şimpanze meymunu, donuz və siçan genləri var. Uzun müddət Moskvada yaşayıb işləmiş psixiatr Abdulla Şixlinski dünyada bir çox mütəxəssislər kimi pandemiya və koronavirusun varlığına inanmayan və hər şeyin düşünülmüş ssenari olduğuna inanan insanlar qrupuna daxil oldu. O Azərbaycanda pandemiya ehtiyac yaradacaq, heç bir vəziyyətin olmadığını deyir. Nəinki pandemiya heç epidemiyada olmuyub. Bəs bu qədər insanın xəstələnib ölümünə səbəb olan nədir? İndi vurulan peyvəndlərnə üçündür. Medicina az psixiatrdan maraqlı açıqlamanı təqdim edir. Koronavirus adlanan virus 1950-ci ildən elmə məlumdu. O ağır xəstəlik özü də belə pandemiya törətmək qabiliyyətinə malik deyil. Bu virus impotentdir impotent, yəni heç bir qüvvəsi olmayan. Bəs yayılan nədir? Bu, silah olaraq yaradılmış kimyəvi silahdır. Kimyəvi maddə şəklində hava ilə yayılır, səpilir. Bəzi mənbələrə görə bu maddənin adı Berliov taletdir. Bunu deyən alimləri, həkimləri məsxərəyə qoyurlar, ələ salırlar, ciddi qəbul etmirlər. İnsanlığın düşməni adlandırırlar. Ən mötəbər alimlər, həkimlər artıq bunu sübut edib. Koronavirus sadə bir virusdur, insan bədənində də, heyvan bədənində yaşayır. Həmişə olub, olacaq amma o insana öldürə bilmir. Bunlar hamısı mif və yalandır. Həqiqətdə koronavirus infeksiyası adında xəstəlik yoxdur. Bu kodlaşdırılmış addır. Koronavirus sadəcə layihənin adıdır. Koronavirus pandemiyası layihəsinin məqsədi yer kürəsi əhalisinin sayını kəskin azaltmaqdır. Çox sayda insan kimyəvi silahın təsirindən öldü və ya yarımcan oldu. Qalanları da vaksinlərin nəticəsində aradan çıxacaq. İndi tədqiq olunan bütün vaksinlər tərkibcə 3 komponentdən ibarətdir. Birincisi heyvan genləri şimpanze, donuz və ya siçan. Bu genlər insan fitnəyatdır. Bədənə daxil olan kimi immunitet sistem kəskin reaksiya verir. Çoxlu miqdarda antitelər yaranır və genin strukturunu dəyişən məlumat göndərilir. Genit sintez olunmağa başlayır. Antitelər isə bədənin öz hüceyrələrinə qarşı mübarizəsinə səbəb olur. Buna autoimmun proseslər deyirlər. Öz-özünə məhv etmək prosesi işə salınır. İkinci komponenti infeksion xəstəlik törədicisidir. Ona görə çox insanlarda peyvənddən sonra qızdırma yaranır. Bu müxtəlif virus və infeksiyaların törədicisi ola bilər. İkinci dozadan sonra bədəndə infeksion xəstəlik mənzərəsi yaradır. Adamlar peyvənddən sonra qrip kimi xəstələnir, halbuki bu pandemiya müddətində bir dəfə xəstələnməyir. Üçüncü komponent isə aylarda dünyanın ağıllı qüvvələri tərəfindən qeydən və digər ağıllı professorların da gülüb keçdiyi çip məsələsidir. Mayçib beylər vaksin mayı halındadır, orada necə dəmir kimi maddə ola bilər ki, ağlasıqmazdı, beyin necə olur? Vaksin bədənə vurulur. Bu komponent beynin hematoensefalik barierini keçirib. Bura beynin qapısıdır deyirlər. Mayçib beynin orta hissəsində soradan bərk yerəy oturur, çox mikroskopik bir çipə çevrilir büçükdən daimi mərkəzi sistemə siqnallar göndərilir. Bu proses bəzi yaxşı insanlarda formalaşanda beyin və onurğa beynini sistemini sıradan çıxara və qısa müddətdə iflic ola bilər. Beyin kötoyundə olan mərkəzlər getdikcə öz fəaliyyətini dayandırır. Bu haqqda geniş məlumatı ötən ay məşhur rus alimi, binaqaq səviyyədə genetik xəstəliklər üzrə professor Pavel Vorabeyev Metropol mehmanxanasında rus alimlərinin pandemiya ilə bağlı dəyirmə masasında açıq-aşkar bəyan etdi. Bu bəyanatı məşhur mikrobioloq Zverev də təsdiqlədi. Onlar vaksinlərin dediyim tərkibdən ibarət olduğunu demiş və insanlığa zərərini açıqlamışdılar. Avropada da bunu təsdiqləyən çox alimlər var. Həqiqətən də indi insanlara vurulan vaksinlər infeksion xəstəlik eləcə də impotent koronavirusa qarşı yox, əksinə infeksion xəstəliyi yaratmaq və yaymaq üçün yaradılıb. Vaksin ağlandırılan şübhəli maddə orqanizmədə hiperkoaqulyasiya yaradır. Bu nədir? Qanın damarlarda qatlaşması tromboz. Vaksin vurdurub səyahətə çıxan bir çox insanlar təyyarə havaya qalxan kimi ürək beyin tutmasından trombozdan ölüblər. Buna səbəb vaksin olub. İtaliya, Almaniya, Fransa ölkə şirkətləri artıq buna qarşı protesti verib ki, peyvənd dolğunmuş sərnişinlərdə təyyarə havaya qalxan kimi vəziyyəti pisləşir, biz nə edək? İnsan vaksininin hazırlanması 25 ildən az vaxtda mümkün deyil. Bəzi insafsız, vicdansız həkimlik adına layiq olmayanları çıxardıb onların dili ilə dünyaya yalan informasiya verirlər ki, 2-3 həftəyə də vaksin hazırlaya bilərik. Belə texnologiya yoxdur. Vaksin hazırlamaq uşaq oyuncağı deyil. Amma indi insanlara vurulan vaksin olmadığı üçün bəli onu tez hazırlamaq olar və mən deyərdim ki, o pandemiya oyunundan qabaq hazırlanıb hazır saxlanılmışdı. Bu gün insanlar reaktiv psixoz vəziyyətinə gətirilib. İmmun pasportların ortaya atılması 2 ildir ümidləri üzülmüş insanları dalana dirəyib. Bu pasport olmasa heç yerə faktiki olaraq gedə bilməyəcəksiz. Məscidlərə girə bilməyəcəksiz. Ölkəni tərk etmək olmayacaq. İnsanlar televiziya və kütləvi informasiya vasitələri ilə zombiləşdirilib. Ümüdsüz vəziyyətdə olan insan hər deyilənə inanır. Nə desən razı olur. Bundan da istifadə edib insanları inandırıb, zombi kimi yönəltdilər. İnsanlar qorxdu ki, gözümün qabağında ata, qardaşım, qonşum öldüsə, xəstəxanalar dolubsa, deməli mən də yoluxub ölə bilərəm. İnsanlar bəli ölürdü, amma koronavirusdan yox. Təhlükə var. İnsanların haqqıdır ki, nədən öldüyünü bilsin. Bunu kimsə onlara deməldi ki, sizi kimyəvi maddə ilə xəstələndiriblər. Bu gün dünyada nəhəng göy psixoterror aparılır. Mən özümü piar etmək üçün bunları demirəm. Əksinə, məni söyürlər. Azərbaycanda çox alimlər, həkimlər bunu bilir, amma məndən açıq danışana yoxdur. Mən çəkinmirəm. Çox həkimlərimiz isə təəssüf ki, satılıb. Nə vaxtsa bu baş verənlərin əsl üzü ortaya çıxacaq, gerçəklər açılacaq. Hətta ola bilsin layihənin müəllifləri beynəlxalq tribunala çıxarılıb cavab verməli olacaqlar.